Ermənistan tərəfi Şan telekanalına məxsus olduğu deyilən maşının təmas xəttində Azərbaycan ordusu tərəfindən atəşə tutulduğu haqqında məlumat yayıb. Bildirilib ki, hadisə zamanı çəkiliş qrupunun operatoru David Atoyan yaralanıb. Jurnalist Zakaryan isə son anda qəliss olub. Məsələyə dərhal Azərbaycan Müdafiə Nazirliyi reaksiya verib. Nazirlik bəyan edib ki, Ermənistan hərbi texnikasının kamuflaj rənginə uyğun maskalanmış, üzərində media və ya hər hansı mülki təşkilata aid ets bir fərqləndirici nişan olmayan Şan televiziyasına məxsus olduğu iddia edilən nəqliyyat vasitəsindən mövqelərimiz istiqamətində atış Atəşə qarşı bölmələrimiz tərəfindən müvafiq cavab tədbirləri görülüb. Müdafiə Nazirliyinin məlumatında qeyd olunduğu kimi, eləcə də Erməni mətbuatında yayılan fotodan göründüyü kimi, atəşə tutulan maşın üzərində Şant televiziyasından məxsus olduğunu göstərən hər hansı yazı və işarə olmayıb. Əksinə, həmin nəqliyyat vasitəsi hərbi kamfleaj olunub və düşmənin texnikasından heç nə ilə seçilmir. Yayılan videoda çəkiliş qrupunun üzvlərinin hərbi formada əli silahlı olduğu görünür. Azərbaycanı Cenevrə konvensiyasını pozmaqda ittiham edən düşmən tərəfi əslində bu görüntüləri yayımaqla özünü biabürçə şəkildə ifşa edir. Tutaqçı şantına əməkdaşları təmas xəttində çəkiş aparmaq üçün gəliblər. Niyə onlar üzərində press yazılmış gödəcə yox, hərbi forma geyiniblər? Yaxud şüşələri sındırılan maşından çıxan Kalaşnikov avtomatına nə ad vermək olar? Belə çıxır ki, Erməni jurnalistlər çəkişən mikrofon əvəzinə avtomatla gedirlər. Digər bir məqam, hərbi formalı çəkiş qrupu hərbiçilərin müşahidəsi olmadan Azərbaycan ordusunun bir addımlığına necə gəlib çıxıb? Onlara nəzarət edən qurum yoxdurmu? Şantına əməkdaşları olduğu deyilən şəxslər əslində əli mikrofonlu jurnalistlər qrupu deyil, əli silahlı kəşfiyacılardır.